Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Çox təəssüf ki, İlham Əliyev bir qayda olaraq öz qərarlarını xalqa izah etmir. Heç bir məsləhətləşmə mexanizmi də yoxdur, müzakirə mexanizmi də yoxdur, mən hələ debatlardan danışmıram. İstədiyi qərarları qəbul edir və sonra da soruşan olanda deyir ki, nəyi, nə vaxt, necə etməyi mən bilirim. İndi də heç bir izahat verməzdi əslində. Nəyə görə? Qəfil seçki təyin edib, haradan yaranıb bu zərurət? Məcbur oldu buna. Nəyə görə məcbur oldu? Çünki biz əslində bu qəfil seçkini ərsəyə gətirmiş faktorları ictimaiyyətə çatdırdıq. Biz izah elədik ki, hakimiyyət qarşıdan gələn 2025-ci ildən çox narahatdır. Xüsusilə Rusiyanın, regiondakı bütün avtoritarizmin qalası olan Rusiya avtoritarizminin məğlubiyyətə uğramasından narahatdılar. Və Rusiya-Ukrayna savaşında 2024-cü ildə nələr yaşayacağını, yaşanılacağını bilmirlər. Ona görə narahatdılar. Eyni zamanda dünyada yaranmış bəzi prezidentlər də Azərbaycan hakimiyyətini narahat edir. Konkret olaraq Avropa Parlamentinin Rusiyadakı prezident seçkilərini seçkidən öncə tanımamaqla bağlı qərarı artıq yeni bir prezident yaradır. Və heç kim təminat verməz ki, həmin qərar, həmin prezident gələcəkdə başqa ölkələrə də şamil olunmayacaq. Deməli, artıq belə bir hal mümkündür. Bu da Azərbaycan hakimiyyətini narahat edir. Və eyni zamanda beynəlxalq mexanizmlərin sərtləşməsi, avtoritar rejimlərə qarşı yeni mexanizmlərin ərsəyə gəlməsi Azərbaycan hakimiyyətini də narahat edir. Xüsusilə də regionda nəhayət qərbin ciddi təzyiqi ilə sülh sazişi imzalanacaqsa, ondan sonra gözlənilir ki, demokratik dəyişikliklərlə bağlı daha israrlı olacaq dünya birliyi. Bu da Azərbaycan hakimiyyətini narahat edir və bizim bu izahımızı faktiki, birbaşa deməsə də, amma faktiki öz açıqlaması ilə İlham Əliyevin əsas belə deyək, təbliğatçısı, PR xidmətinin rəhbəri və nə qədər paradoksal olsa da indi də güya alternativi, rəqibi olan Zahid Oruc öz açıqlaması ilə təsdiq etmiş oldu. O da dedi ki, seçkilər 2025-ci ilə qalsaydı, dövlətçiliyimizə təhlükə olardı. Seçkilər ona görə bərbaşa çəkilib ki, 2024-cü ildə qəfil qısa müddətdə keçirilir ki, dövlətçiliyimiz xilas olsun. Beləliklə, yüz minlərlə, bəlkə də milyonlarla insan bizim bu izahımızın çox ağlabata, məntiqli olduğunu gördü, qəbul etdi və görünür ki, İlham Əliyev məhz həmin bu fikrin tam insanların belə deyək ki, şuurunda stereotipləşməməsi üçün, tam möhkəmlənməməsi üçün çalışdı ki, öz alternativ fikrini irəli sürsün, alternativ izahını irəli sürsün və açıq deyək ki, bu alternativ izah həddindən artıq əsassız, argumentsiz, məntiqsiz göründü. Nə dedi İlham Əliyev? Seçkilər ona görə belə tələsik qəfil keçirilir ki, heç bir ictimai müzakirə olmadan müddətindən əvvəl ona görə belə tələsik təyin olunub ki, çünki Azərbaycan torpaqları azad olunur. Yaxşı, Azərbaycan torpaqlarının işğaldan azad edilməsi yeni, fövqəladə, növbədən kənar seçkilərə əsasdırsa, 2023-cü ilin sentyabrında azad edilən torpaqdan təqribən 3-4 dəfə böyük torpaq 2020-ci ilin noyabrında azad edilib. Yəni, o noyabra qədərki müharibədə, 44 günlük müharibədə azad edilən torpaqlar 2023-cü ilin bu 19 sentyabr antiterror əməliyyatında azad edilən torpaqlardan 3-4 dəfə böyük idi. O zaman niyə görə yada düşmürdü ki, torpaq azad edilibsə mütləq yeni bir növbədən kənar seçki keçirilməlidir. İkincisi, torpağın azad edilməsi ilə seçkinin hansı əlaqəsi ola bilər ki, seçki insanların arasında keçirilir. Seçki torpaqların arasında keçirilmir ki, yaşayış məntəqələrinin arasında keçirilmir ki, insanların arasında keçirilir. Həmin insanlar güya bugün Qarabağ torpaqlarına qayıdıblar. Onlar necə ki, 3 il, 5 il, 10 il bundan qabaq həmin Ağdamlı, Füzulidən, Zəngilandan, Qubadlıdan, Cəbrayıldan, Laçından, Kəlbəcərdən, hətta Şuşadan olan Qarabağ qaçqınları illər öncə harada səs verirdilərsə, indi də yenə Bakı, Azərbaycanın müxtəlif rayonları, qaçqın düşərcələri, ən müxtəlif yerlərdə yenə də səs verəcəklər. Onlar Qarabağa qayıtmayıblar ki. Yəni onların onsuz da səs vermə hüququ bu və ya digər formada təmin edilirdi. Yəni, bu, heç bir tənqidə dözməyən argumentdir. Həmin insanlar əgər doğrudan da indi köçmüşdülərsə Qarabağa, orada səs verirdilərsə,
Bu da ciddi argument olmazdı, amma yenə bu nəyəsə bir argumentə bənziyərdi. Amma indi də həmin insanlar əgər əvvəllər yaşadıkları yerlərdə yaşayırlarsa, yenə də Qarabağdan kənarda səs verəcəklərsə, bunu argument eləyib buna görə növbədən kənar qəfil bir seçki təyin eləmək əlbəttə ki, argumentsizdir. Və daha bir argument deyir ki, 20 il hakimiyyətdə olman tamam olub və bu münasibətlə növbədən kənar keçirək seçkiləri. Nədir məyər? Hakimiyyətdə olub, hakimiyyətdə olmanın yubileylərini qeyd edəcək. 20 il ümumiyyətlə heç bir mədəni ölkədə, heç bir xalqına hörmət edən dövlət başçısı prezident vəzifəsində qalmır. Baxın, özünüz oturun, internetdə bir axtarış verin. 20 il və daha artıq hansı ölkələrdə kimlər dövlət başçısı vəzifəsində qalırlar, prezident vəzifəsində qalırlar. Həddindən artıq yalnız az sayda və qeyri-demokratik ölkələrdə bu praktika var. Və nəhayət, əgər 20 ilin sonunda seçkiyə getmək istəyirdinsə, 16-cı ilin konstitusiyasını düzəliş eləyib daha 5 illik müddəti 7 ilə qaldırmağın nə mənası vardı? Aydın məsələ idi ki, 4 müddətdən sonra 20 il tamam olacaqdı. Normal konstitusiyon qaydada gedəcəkdin 20 ildən sonra növbəti sayısız hesabsız olan seçkilərin birinə də. Amma burada konstitusiyanı dəyişib 7 illik müddət müəyyənləşdirirsən, bir müddətdən sonra fikirləşirsən ki, yox 20 ilin tamamında yenidən seçkiyə gedim, nə qədər məntiqlidir? Ümumiyyətlə, dövlət idarə etməsi ilə belə şəxsi mülahizələrə görə davranış nə qədər məntiqlidir? Mən elə gəlir ki, əslində İlham Əliyev üçün yaxşı olardı ki, indiyə qədər bu mövzuda danışmadığı kimi heç danışmasın. Çünki bu mövzuda dedikləri qətiyyən inandırıcı olmadı. Heç bir məntiq olmadı bu açıqlamalarda. Əksinə, belə bir argumentsiz, məntiqsiz açıqlamalar insanların ictimai fikrinə bunu təlqin elədi ki, deməli, müxalifət tərəfindən ortaya qoyulmuş mövqe daha ağlabatan və məntiqli idi və ona görə də İlham Əliyev hətta istədi, amma onu təkzib eləyə bilmədi, heç bir ağlabatan, məntiqli argument gətirə bilmədi və ona görə də deməli, müxalifət tərəfindən irəli sürülmüş və İlham Əliyevin özünün də baş PR-çısı tərəfindən təsdiqlənmiş versiya daha real versiyadır. O versiyaya inanmaq lazımdır ki, Azərbaycan hakimiyyəti gələcəkdə onu qeyri-müəyyənliyin gözlədiyini fikirləşir və ondan ehtiyatlanır. Və işini bəri başdan qarantiyə almaq istəyir ki, qeyri-müəyyən gözləntilər olan 2025-ci ildə seçkilərə getmək məcburiyyətində qalmasın. Ona görə də hesab edirəm ki, bu barədə açıqlama İlham Əliyevin mövqelərini Azərbaycan cəmiyyətində gücləndirmədi. Əksinə, bizim versiyanın nə qədər ağlabatan olduğunu bir daha insanlara təqdim etmiş oldu.